Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdə daş varsa və tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, icbari tibbi sığorta xətti ilə 050-662-6992 nömrəsinə zəng edib qəbula yazıla bilərsiniz. Nəhayət, günlərdir davam edən Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyası bitdi. Baxaq görək, sessiyada hansı qərarlar qəbul edildi və növbəti pandemiyalara dünya artıq hazırdırmı? Ümumdünya Səhiyyə Assambleyası beynəlxalq səhiyyə qaydalarını təkmilləşdirmək üçün geniş və həllidici düzəlişlər paketi haqqında razılığa gəlib və pandemiya ilə mübarizə üçün təklif olunan saziş üzrə danışıqların tamamlanma tarixini təyin edib. Tarixi addım olaraq Ümumdünya Səhiyyə Təşkilatına üzv olan 194 ölkənin illik toplantısı olan Ümumdünya Səhiyyə Assambleyası beynəlxalq səhiyyə qaydalarına əsas düzəlişlər paketini razılaşdırıb və pandemiya ilə mübarizə üzrə ən gecə 1 il ərzində qlobal razılaşma əldə ediləcəyi öhdəliklərini üzərinə götürüb. Bu qərarlar 77-ci Ümumdünya Səhiyyə Assambleyasının son günündə COVID-19 pandemiyası daxil olmaqla bir sıra qlobal sağlamlıq fövqəladə vəziyyətlərindən öyrənilmiş dərslərə əsaslanmaq üçün ölkələr tərəfindən birlikdə atılan mühüm addımdır. Qaydalara edilən düzəlişlər paketi pandemiyada daxil olmaqla ictimai səhiyyədə fövqəladə hallara qlobal hazırlığı, nəzarəti və cavab tədbirlərini gücləndirəcək. Azərbaycan Respublikasının Səhiyyə Naziri Teymur Musayev hazırda Cenevrədədir və Ümumdünya Assambleyasının 77-ci sessiyasında iştirak edir. Nazir, məhz Assambleyada dünyada iqlim dəyişikliyi, ölkəmizdə olan səhiyyə və ümumilikdə iqlim dəyişikliyinin gətirdiyi problemlərlə, sağlamlıq problemləri ilə necə mübarizə aparmaq lazımdır, bununla bağlı çıxış edib birlikdə izləyək. Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyası çərçivəsində iqlim dəyişikliyi və səhiyyə, birgə fəaliyyət üçün qlobal baxış adlı strateji dəyirmi masa keçirilib. Dəyirmi masada Azərbaycan nümayəndə heyətinin rəhbəri Səhiyyə naziri Teymur Musayev çıxış edib. Azərbaycan nümayəndə heyətinin rəhbəri qlobal iqlim dəyişikliyinin sağlamlığa vurduğu ciddi təsirlərdən bəhs edib. İnsanlar arasında yayılan bir çox xəstəliklər, istilik dalğaları, yoluxucu xəstəliklərin ötürülməsi və iqlim dəyişkənliyi ilə əlaqələndirilir deyə nazir bildirib. Teymur Musayev təəssüf hissi ilə qeyd edib ki, iqlim dəyişikliyinin sağlamlığına təsiri barədə səhiyyə işçilərinin məlumatlılığı qənaət bəxş səviyyədə deyil. Tədris proqramlarına iqlim dəyişikliyi və səhiyyə fənninin daxil edilməsi təklif olunur. Bundan əlavə, Ümumdünya Səhiyyə Təşkilatı Akademiyası iqlim dəyişikliyi və sağlamlıq mövzusunda davamlı təsirin təmin edilməsi üçün onlayn platformanın yaradılmasında əsas rol oynaya bilər. İctimai səhiyyə mütəxəssisləri tərəfindən iqlim dəyişikliyinin fiziki və psixi sağlamlığa təsirinin icmalar arasında yayılması vacibliyi vurgulanıb. Sonda dünya ictimaiyyətini iqlimin sağlamlığa xoşa gəlməz təsirləri ilə üzləşməmək üçün tez və qətiyyətli hərəkət etməyə çağırıram, deyə Azərbaycan Səhiyyə Naziri fikrini tamamlayıb. Təbibin icraçı direktoru Vüqar Qurbanov isə hazırda Romadadır və İtaliyanın paytaxtında yeni klinikanın yüksək beynəlxalq standartlara cavab verməyi ilə bağlı sertifikatla təltif olunmasını məhz icraçı direktor qəbul edib. Təbibin icraçı direktoru Vüqar Qurbanovun rəhbərliyi etdiyi nümayəndə heyəti Amerika Birləşmiş Ştatlarının Səhiyyə İnformasiya və İdarəetmə Sistemləri Cəmiyyəti tərəfindən təşkil edilən Avropa Sağlamlıq Konfransı və sərgisində iştirak etmək üçün İtaliya Respublikasının Roma şəhərində işgüzar səfərdədir. Avropa Sağlamlıq Konfransı və sərgisində tibbdə süni intellekt qeyilə bilən tibbi cihazlar, innovativ startaplarla tanış olmaq mümkündür. Sözü gedən tədbir çərçivəsində HIMSS beynəlxalq akreditasiya sertifikatı rəsmi olaraq təşkilatın məsul şəxsləri tərəfindən yeni klinikaya təqdim olunub. Sertifikat önəmli qiymətləndirmə modulu hesab olunan elektron tibbi qeydiyyatın adaptasiyası modulu 6-cı səviyyə üzrə təqdim olunub. Sözü gedən modul stasionar xidmət göstərən səhiyyə müəssisələrində istifadə olunur. Sertifikat informasiya texnologiyaları və idarəetmə sistemlərindən ən yaxşı şəkildə istifadə etməklə səhiyyə xidmətinin keyfiyyətli, təhlükəsiz, səmərəli formada daim təkmilləşdirilməsinə görə təqdim olunur. Sənədi təbibin İcraçı direktoru Vüqar Qurbanov qəbul edib.
Həşərat qovucu bir sıra preparatların insan sağlamlığına, xüsusilə də uşaqlara çox ciddi zərəri var. Nəzərə alsaq ki, qarşıdan yay gəlir və ağcaqanadlar yenə düzü dünyanı götürəcək. Üstəlik də bugün ağcaqanadlarla mübarizə üçün istifadə edilən həmin bu preparatlarla mübarizə günüdürsə, biz də sizə tamamilə təbii yolla necə həşəratlardan qorumaq olar, onu öyrədəcək. Sadəcə olaraq ola bilsin ki, bu vasitə həmin həşəratları məhv etmir, amma əmin olun ki, onları sizə və övladlarınıza yaxın gəlməyə qətiyyən qoymayacaq. Söhbət sadəcə əl sabunlarından gedir. Baxaq görək onları necə istifadə eləməliyik ki, özümüzü ağcaqanadlardan qoruyaq. Az miqdarda maya sabun əlavə etmək, malariya ağcaqanadları ilə mübarizə aparmaq üçün pestisidlərin effektivliyini böyük ölçüdə artırır. Bunu El Paso-dakı Texas Universitetinin Amerikalı alimləri müəyyən edib. Tədqiqat PLOS Neglected Tropical Disease elmi jurnalında dərc olunub. Komanda müəyyən edib ki, hər evdə yuyucu vasitənin olması bəzi insektisidlərin təsirini 10 dəfədən çox artırıb. Son 2-10 illikdə ağcaqanadlar əksər insektisidlərə qarşı davamlı olub. Yarış indi yeni fəaliyyət mexanizmləri ilə alternativ birləşmələr hazırlamaq üçün gedir. Təhqiqatın aparıcı müəllifi Collins Camden bildirib. Laboratoriya və açıq hava sınaqları göstərib ki, neonikotinoidlər adlanan yeni pestisidlər sinifi mövcud ağcaqanadlara qarşı mübarizə dərmanlarına perspektivli alternativ ola bilər. Bununla belə neonikotinoidlər orijinal vəziyyətdə bəzi qansoran növlərini məhv etmir. Bəzən bir ailədə iki uşaq olur, biri balaca yaşından gecələr ayaq yoluna qalxmağı bacarır, o biri isə qətiyyən buna alışa bilmir. Bəs bu cür hətta 5 yaşından sonra da yerini isladan uşaqlarla bağlı necə tədbirlər görülməlidir və onlar hansı müalicələrdən keçməlidir? Sualın cavabını süjetdə biləcəksiniz. 4 yaşından sonra isə uşaqlar şüurlu şəkildə CD-yi ifraz etməlidir. Bu sözləri STV xəbərin qonağı olan Bioloji Təbabət Klinikasının uşaq nevroloqu Təranə Feyruz qızı deyib. Ümumiyyətlə, 4 yaşa qədər olan uşaqlar arasında CD-yi ifrazatı qeyri-iradi olaraq ifraz olunur. Artıq 4 yaşından sonra iradi şəkildə, şüurlu şəkildə uşaqlar CD-yi ifraz etməlidirlər. Əgər uşaqlarda bu problem böyüyürsə, yəni 4-5 yaşından sonra artıq öz əksini tapırsa, təbii ki, bu patologiya sağlır və mütləq şəkildə həkim nəzarətində olmalıdır və müxtəlif müayinələrdən keçməlidir. Müayinələr deyərkən ən əsası uşaqlarda elektroensefaloqramma, qanda qan ümumi analizi, qanda şəkərin miqdarının təyini, eyni zamanda böyrəklərin müayinəsi təbii ki, uroloqlar vasitəsilə müayinə olunur və tam müayinə apardıqdan sonra diaqnoz qoyulursa, artıq bu bir xəstəlik kimi enuriz xəstəliyi, yəni CD qaçırma xəstəliyi, yəni belə deyim ki, valideynlər üçün daha aydın olsun, yəni müalicəsi aparılır. Bəzi uşaqlarda gündüz, bəzi uşaqlarda yalnız gecələr CD qaçırmalar olur. Uşaqlar var, CD qaçırır, amma bunu anlamır. Yəni, uşaqlarda əgər əqli geri kimi proseslər öz əksini tapırsa, ümumiyyətlə uşaq danışmırsa, hökm uşaqlarda da yəni CD qaçırmanın olması, yəni patoloji bir faktor kimi qiymətləndirilir. Həmçinin nevroloq qeyd edib ki, ağırlaşmalar olmadan həkimə müraciət etmək mütləqdir. Xoruldamağa görə ailəsi dağılanların nəzərinə biraz tələsmisiniz. Məsələ burasındadır ki, artıq dünyada ilk dəfə olaraq xoruldama əleyhinə tablet kəşf olundu və düşünürəm ki, indən belə həyat yoldaşları xorulduyan, övladları möhkəmdən xorulduyan insanlar gecəni rahat yata biləcəklər. Xoş xəbər üçün ən azından sosial şəbəkədə izləyirsinizsə, like etməyi və şərh yazmağı da unutmayın. Xoruldama əleyhinə dərman tapılıb. AD-109 adlanan preparatın 3-cü sınağı da uğurla başa çatıb. Yuxu apnesi ilə mübarizə üçün həblər tibb aləmində yeni bir mərhələ yaradıb. Yuxuda nəfəs kəsilməsi olaraq bilinən apni həyatı təhdid edən uzun müddətli ciddi sağlamlıq problemlərinə səbəb olur. Bu xəstəlik qrupunda ən çox rast gəlinən xəstəlik obstruktiv yuxu apni sindromudur. Ən tanınan göstəricisi isə xoruldamaqdır. Oreksibutinin həddindən artıq aktiv CD kisəsinin simptomlarını müalicə etmək üçün atomik
oksitin isə diqqət çatışmazlığı, hiperaktivliyi pozğunluğunun müalicəsində istifadə olunur. Dərman o mənada unikaldır ki, hazırda yuxu apnesini müalicə etmək üçün təsdiqlənmiş heç bir dərman yoxdur, deyə Şimali Karolinadakı Atrium Health-də çalışan yuxu üzrə tibb direktoru Douglas Krish bildirib. AD-109 gecələr hava yollarının çökməsinin qarşısını alır və bu funksiya nəzəri cəhətdən tənəffüs yollarını bir az daha açıq saxlamağa kömək edən, eyni zamanda insanların yatmağına dəstək olan dərmanların kombinasiyası vasitəsilə həyata keçirilir. AD-109 hazırda 3-cü faza sınaqlarındadır, lakin 2-ci faza nəticələri artıq mövcuddur və əksərən müsbətdir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox xəbər oxumaq üçün sağlamolun.az saytına daxil olun. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.